Koç. 7-13 avqust 2023-cü il Koçlara astrologlar həddindən artıq ehtiyatlı olmağı tövsiyə edir. Hər işdə diqqətli olmalısınız. 7-13 avqust aralığında olan dövr Koç üçün mümkün qədər ahəngdar olmalıdır. Heç yerə tələsməyə və hamıya haqlı və layiqli olduğunuzu sübut etməyə çalışmaq lazım deyil. Biraz göylərdən yerə enmək və yavaşlamaq vacibdir. İş yerində əməkdaşlıq etmək və yeni əlaqələr yaratmağa çalışmaq üçün ən yaxşı vaxtdır. Buğa. 7-13 avqust 2023-cü il buğaları güclü daxili metamorfozlar gözləyə bilər. Astroloqlar hesab edirlər ki, bu bürcün nümayəndələrinin həyatlarına, özlərinə, inanclarına və hobbilərinə fərqli nəzər salmaq ehtimalı olduqca yüksəkdir. Düşüncələrində çox şey dəyişəcək. Bu, bütövlükdə həyatlarının dəyişəcəyi deməkdir. Ola bilsin ki, bəzi buğalar da əvvəllər yol verdikləri səhvlərin nəticələri ilə qarşılaşsın. Əkizlər. 7-13 avqust 2023-cü il digərlərinin problemlər inkişafı təhlükəsi altında özünü itirməsi halında əkizlər özlərini saxlaya biləcəklər. Bu, belə insanların istəklərində mümkün qədər azad olduqları vaxtdır. Onlar özlərinin uyğun gördükləri işlərə vaxt ayırmalıdırlar. Başqasının çaldığını oynamağa çalışmayın. Əks halda maliyyə itkiləriniz də ola bilər. Öz ağlınız daha üstündür. Xərçəng. 7-13 avqust 2023-cü il xərçənglərə şübhə toxumu səpən hər şeydən qurtulmaq tövsiyə olunur. Şübhələr sevgi xoşbəxtliyinin və hərarət verən hər şeyin, həmçinin yaxşılığa inamın əsas düşmənidir. Uğurlar bu bürcün özünə güvənən insanlarını izləyəcək, ona görə də ulduzlar təslim olmamağı və pis şeylər haqqında düşünməməyi məsləhət görür. Bu, bəlkə də qarşıdakı 7 gün üçün xərçənglərə verilən ən vacib məsləhətdir. Şir. 7-13 avqust 2023-cü il bu həftə proqnozlara görə şirlərdən nəsə alıb əvəzində onlara heç nə verməmək istəyənlər kifayət qədər çox olacaq. Bu, o qədər də xoş hal deyil. Lakin bu barədə əvvəlcədən bilmək vacibdir. Ətrafınızda bir çox insanlar üçün heç bir şərəf anlayışı olmayacaq, ona görə də onlardan dürüst söz gözləməyin. Problemlərinizi tək başına həll etməyiniz, yalanlardan çəkinməyiniz məsləhətdir. Qız. 7-13 avqust 2023-cü il qızları müəyyən sınaqlar gözləyir. Bu sınaqlar qızlara öz karmalarını təmizləməyə kömək edəcək. Qızlar imkanlarının sərhədlərini genişləndirə, şurları üzərində işləyərək mənəvi cəhətdən inkişaf edə biləcəklər. Bu həftə dualar oxumaq, yoga və meditasiyalar üçün əla vaxtdır. Qorxularınızı, imkanlarınızı, səhvlərinizi dərk edərək və həyatın təkcə qələbələr və məğlubiyyətlər deyil, daha çox şey olduğunu başa düşmək üçün özünüzə baxmağın vaxtıdır. Tərəzi. 7-13 avqust 2023-cü il tərəzilərin yeni şərtlərə uyğunlaşması sadəcə gözəl olacaq. Bu, iş yerlərini dəyişdirmək, yeni bir iş açmaq haqqında düşünmək üçün bir fürsətdir. İşləri yavaş, lakin inamlı rejimdə görmək daha yaxşıdır. Avqustun 7-sindən 13-ədək ulduzlar səhvləri bağışlamayacaq. Tərəzilərin də yaxınlarının dəstəyinə ehtiyacı ola bilər. Uzadılan yardım əllərini dikbaşlıqla rədd etməyin. Əqrəb. 7-13 avqust 2023-cü il əqrəblər hər şeyə nail ola biləcəklərinə inanmalıdırlar. Venera ilə bağlı problemlərə baxmayaraq, əqrəblər yenə də xoşbəxtlik tapa biləcəklər. Əgər kifayət qədər inadkar olsanız, heç nə sizi dayandıra bilməz. Əgər tənbəllik etməsəniz və yığılmış problemləri cəsarətlə, şübhələr və bəhanə olmadan həll etməyə çalışsanız, həftə əlverişli notlar üzərində başlayacaq və tamamlanacaq. Ox atan. 7-13 avqust 2023-cü il, əgər birdən-birə həftə ox atan üçün çətin keçərsə, bu bürcün insanları sadə bir kəlamı xatırlamalıdırlar. Hər şey yaxşılığa doğru. Baş verə biləcək pis hər şeyin mütləq sonda çox xoş nəticələri olacaq. Ola bilsin ki, ox atanlar sadəcə olaraq öz səhvlərini görmürlər və ətrafda hər şeyə təsir edən təbiətin qanunlarını diqqətə almırlar. Oğlaq. 7-13 avqust 2023-cü il oğlaqlar problemlərin və xırda çətinliklərin artacağını gözləsələr də, bu həftə dərdlərinə çarə tapacaqlar. Bu, digər insanlarla əlaqə qurmaq zamanıdır. Oğlaqlar müstəqilliyə meyillidir. Lakin bəzən sadəcə dəstək istəmək lazımdır.
Bunu etmək qətiyyən ayıb deyil və zəiflikdən xəbər vermir. Yadda saxlamaq lazımdır ki, bugün biz kömək edirik, sabah isə onlar bizə kömək edirlər. Dolça 7-13 avqust 2023-cü il dolçaların təkəbbürü çox baha başa gələ bilər. Başqalarının fikirlərinə, şəxsi məkanına, əxlaqi prinsiplərinə hörmət etmək vacibdir. Heç bir halda nəzakətsiz davranmaq olmaz, xüsusən də nə sözlə, nə də əməllə cavab verə bilməyənlərə münasibətdə. Dolça bürcünün impulsivliyi də onlara baha başa gələ bilər. Burada artıq özünüzü saxlamaq lazım olacaq və heç bir halda tələsik, düşüncəsiz hərəkətə yol verməyin. Balıq 7-13 avqust 2023-cü il 7-13 avqust aralığında olan dövrdə balıqlar tələsik qərarlar verməyə meyilli ola bilərlər ki, bu da əksər hallarda yeni çətinliklərlə nəticələnəcək. Başqa insanlara qarşı qərəzli münasibət də balıqlara baha başa gələcək. Başqalarına hörmət göstərmək və onların hərəkətlərindən nəticə çıxarmaq vacibdir. Neqativ olmayın. Pozitiv davranış həftəyə xoş anlar əlavə edəcək.